Salam komanda, mənim yeni məhsullarım gəlibdi. Bu Giordani Gold yaş əleyhinə fondöten. Bu Giordani Gold'un tuzu və belə bir qələm. İpəksi görünüş. Bu start proqramının hədiyəsidir. Daha sonra belə bir Be Happy və Be Happy'nin belə bir duş gelim. Bunlar katalogun təklifi idi və ben bununla yararlandım. Daha sonra Divine Ideal parfümləşdirilmiş bədən spreyi və Paradise. Bu da katalogun təkliflərindən biri idi. Və belə bir Beauty Nails əl kremi və bunun yanında sabun. Sabun bitmişdi, amma daha sonra göndəriləcək. Və belə North for Men belə bir deodorant və antiperspirant. Bunu hədiyə almışam 23 fevrala görə. Daha sonra Love Nature sevərək istifadə elədiyim belə bir krem. Üst kremi üçün çox gözəldi quru dərilər. Daha sonra Love Nature belə bu təmizləyici üz vasitəsi bütün dəri tiplərinə uyğundur və belə bir gel. Bunlar da belə üçü bir yerdə katalogun təklifi idi. Bu isə saçlar üçün olan yeniləyici maskalardır. Və bunlardan avokadolu, bananlı və mangolu daha belə çoxlu sifariş vermişim. Daha sonra bu Big Glaze artıq ikinci suya davamlı tojumda istifadə edirəm bundan. O, burası bir tipdir. Və belə bir qələm bundan dodaq üçün də istifadə edirəm. Və bu da ikinci tonalimdə istifadə edirəm. Mat görünüş. Ucuz və sərfəli xoşuma gəlir. Və on kolordan belə bir zərif şövdəli çiçəyi rəngdədir və üzdə tez hopulur. Daha sonra belə bir pomada sifariş vermişəm mən. Özüm üçün ballı beş. Və belə laklar bu cürdən göstərim. Və bu. Çoxdan da gözlədiyim rənglərdir. Latte tapılmırdı.